Salam əziz izləyicilər, bugünkü videomuz da statika bölməsindəndir. Bu dəfə sadə mexanizm olan mail müstəvidən danışacağıq. Bilirsiniz ki, sadə mexanizmlər iki hissəyə bölünür. Bir link tipli sadə mexanizmlər, bir də mail müstəvi tipli sadə mexanizmlər. Mail müstəvi tipli sadə mexanizmlərə mail müstəvinin özü çiv, çiv yəni, bilirsiniz nədir o çiv? Yəni, mıx, mıxın ucu axı görmüşsünüz də belə iti formadadır. Baltanın özü də elə mail müstəvidir. Baltanın özündə iti hissəsi var. Bax, orada iki dənə mail müstəvi elə bir sanki bir-birinə birləşir. Bir də paz aid etmək olar. Mail müstəvi nədir? Mail müstəvi səthlə müəyyən bir bucaq əmələ gətirən müstəvidir. Bax, mail müstəvi ilə əslində siz sürtünmə qüvvəsində yaxından tanış olmuşuz. Hesab edək ki, bu mail müstəvinin bucağı alfadır və bu mail müstəvi vasitəsilə biz hər hansı bir cismi qaldırmağa müəyyən bir F qüvvəsi təsir edərək, ola bilər qaldıraq da, ola bilər düşürdək də fərq eləmir. İndi hal-hazırda qaldırmağa çalışırıq. Sözsüz ki, bu cismi bu şəkildə qaldırsaq, daha çox qüvvə tətbiq edərik. Nəinki bu formada mail müstəvidən istifadə edərkən. Deməli, mail müstəvi də qüvvədə qazanc verir və mail müstəvinin qüvvədəki qazancını hesablamaq üçün bu mail müstəvinin H hündürlüyüdür. Bu isə mail müstəvinin, bax bu hissə mail müstəvinin uzunluğudur. Mail müstəvinin qüvvədə verdiyi qazancı hesablamaq üçün siz mail müstəvinin uzunluğunu bölməlisiniz onun hündürlüyünə. Deməli, məsəl üçün tutaq ki, bizə verib uzunluğu deyir 6 metr, hündürlüyü tutaq ki, 2 metr. Deməli, bu qüvvədə cazanc verir cəmi 3 dəfə. Bunu belə də hesablayıb daha rahat yolla deməli, həll edə bilərsiniz. Məsəl üçün, sizə verir ki, M kütləli cismi mail müstəvi üzrə F qüvvəsi ilə deməli, dartırlar, qaldırırlar. Siz o zaman deyir, F-in qiymətini tapın. Belə bu eli haşı götürüb, qüvvədə qazancı tapıb, F bərabərdir, MJ böl N düsturu ilə, N bilirsiniz ki, buradakı qüvvədəki qazancdır. Bizim baxdığımız halda N-imiz 3 alındı, F bərabər MJ bölək 3 kimi yaza bilərsiniz. Və yaxud eli 8 verib, tutaq ki, haşı 2 versə, görsəniz 4 dəfə qazancı verir, MJ böl 4 kimi də hesablaya bilərsiniz. Digər tərəfdən, biz də deməli, neynirik? N-ə bölürük də. MJ-ni N-ə bölürük. N bizdə burada L böl H-dır. Onu yerinə qoyanda alınır bizdəki MJH bölə L alınır. Bax, bu bizim dartı qüvvəmiz. Belə deyə də tətbiq elədiyimiz, yəni dartı qüvvəmiz olur. Və H-ın elə nisbətinə baxanda, görsünüz, düz bucaqlı üç bucaqdır. H-ın elə nisbəti sizə sinus alfanı verir. Deməli, bu qüvvəni siz, həm də dartı qüvvəmizi bizim MJ sinus alfa kimi də müəyyənləşdirə bilərsiniz. Hə, demək, faydalı iş həmsalını mail müstəvinin hesablamaq istəyəndə, faydalı iş həmişə yadımızda saxlayaq ki, yükün gördüyü işdir, yükün gördüyü işdir. Deməli, onu taparıq, yükün gördüyü işi MJ vuraq, hara qaldırırıq, H hündürlüyünə, H kimi. Amma tam işimiz bizim olacaq, bizim qüvvə, sadə mexanizmlə gördüyümüz işdir. Yəni, biz F qüvvəsi ilə qaldırırıq və nə qədər yol əgədirik, sözsüz ki, L qədər. Bu da bizim tam işimiz olacaq. Onda mail müstəvinin faydalı iş həmsalını hesablayacaq. MJH bölək F vuraq L kimi və vuracaq 100%-ə, sözsüz ki. Digər tərəfdən biz bunun üçün əlavə bir düstur da mən sizə deyim, hesablaya bilərik. Məsələn, H böl yerin yerinə yazarıq, MJ sinus alfa böl F kimi və bir də bir düsturdan da istifadə edə bilərsiniz. 1 üstə gəl, 1 mü kotangens alfa, əslində o da buradan çıxır. Yəni, mən uzun zadı çıxartmaq istəmirəm. Bıraq 100% düsturlarından istifadə edə bilərsiniz. Mail müstəvi əslində sadə mexanizmlərin ən belə deyək, rahat görünən formasıdır. Təbiət, məişətdə istifadə elədiyimiz mail müstəvilərə aid edə bilərik nərdivanları, pilləkənləri, şurup, vint. O da görmüşsünüz ki, mail müstəvi kimidir. Dağ ətrafı yollar özləri də mail müstəvidir, bu formada gedirlər. Yəni, bunlar hamısı mail müstəvidir. Mən mail müstəvi haqqında demək istədiklərim bu qədər. Hələlik uşaqlar.